Rəcəb ayının fəziləti olduqca çoxdur. Olduqca çoxdur. Rəcəb ayı o aydı ki, hətta cahil ərəblər bu aya ehtiram ediblər. 4 aydan biri idi ki, bu ayda müharibə eləməzdilər. Bu ayın qədrini biliblər. Bu ayda bir dənə zikir var, o zikri deyirəm sizə eləyin. Estağfirullah və əsəluhu təvbə. Estağfirullah və əsəluhu təvbə. Allah səndən bağışlanmaq deyirəm, tövbəmi qəbul eləməni. Duanın tərcüməsi budur. Və bu ayın əvvəli, ortası, axırı, 1-i, 15-i, 30-u tutaq ki, 29-u. Kim qüsul alsa 3 dəfə, Allah deyir, elə bil dünyaya təzə gəlmişsən, günahsız. Və bu ay, həmən aydı ki, Nuh Peyğəmbər bu ayda gəmiyə daxil oldu və bu ayda nicat tapdı. Və bu ayda Nuh Peyğəmbər tapışırdı ki, yanındakılarına ki, hamvuz oruç tutun. Bu ay idi, Rəcəb ayı. Və kim bu ayda, Səma İbni Mehran deyir, İmam Sadiqdən deyir, kim bu ayda 3 gün oruç tutsa, elə bil 3 il oruç tutub. 3 gün, 3 il. Kim bu ayda 7 gün oruç tutsa, cəhənnəmin 7 qapısının üzünə bağlayar. 8 gün tutana Allah cənnətin 8 qapısına çağırır. 15 gün tutsa Allah deyir hesab kitabını yüngülləşdirərəm, rahat hesab kitab eləyərəm. Xoş olsun 30 gün tutanın halına. Hədis deyir kim 30 gün tutsa Allah namə-i əməlinə yazar ki mən bu bəndədən razı qaldım. Möhür vurular, verilər ona da ondan sonra qutardı getdi də. Allah ki, bir insandan razı qaldı, da ona ölüm yoxdur ki, həyat ondan sonra başlayır. Ki, 3-4 dəqiqədə olsa borc bildim bunları sizə deməyə. Allah dualarımızı qəbul etsin inşallah.